Bir daha sizi ve bütün tamaşaçıları salamlayırıq. Növbəti dəfə Şuşadan birbaşa bağlantıdayıq. Dünya Azərbaycanlılarının 5-ci qurultayını işıqlandırırıq. Ve tabii ki 5-ci qurultay diğer sələflərindən bir çox aspektlerine göre fərqlənir. Ama esas səbəb isə onun işğaldan azad olunan ərazilərdə Şuşada keçirilməsidir. Ve tabii ki qonaqlarımız, Azərbaycanlılar, soydaşlarımız her biri bütün Azərbaycanda Şuşadadılar. Mən elə onlardan birine yaxınlaşacağım. Salam, her vaxtınız xeyir. Salam, əleyküm. Özünüzü təqdim edin. Mən Məmmədov Ramiz Mustafaoğlu, Tatarstan Respublikasının Lelnəqul şəhərində cəmiyyət sədriyəm və işlərimizi bugünkü günəcən davam edirik. Çox elə işlər deyirsiniz. Vətən üçün hansı işləri görmüsünüz? Həmin işlərdən istəyirdiyi danışasınız. Bu il artıq 10 ildir ki bizim cəmiyyət fəaliyyət göstərir. 10 il ərzində bizim gördüyümüz işlər hədsiz dərəcədə çoxdur. Bizim saytımız var, yəni saytımızda hər zaman işıqlandırırıq. Ən çox bizə sevindiyimiz bir hal odur ki, Xocalını biz Yuqovastok şəhər 7 şəhərində Tatarstanı işıqlandırırıq. Həmin qazetdə, həmin televiziyada bütün car çəkirik, millətimizin başına, bizim başımıza gələnləri göstəririk. Azərbaycan təbliğ olunur. Bəli, Azərbaycan yüksək səviyyədə təbliğ olunur. Böyük hörmət var Azərbaycan millətinə bizim şəhərdə. Təşəkkür edirəm sizə və təbii ki işlərinizdə uğurlar. Və biz az öncə də qeyd etdik ki, ümumiyyətlə Dünya Azərbaycanlılarının 5-ci qurultayında 65 ölkədən 400-dən çox nümayəndə iştirak edir və onlardan hazırda biri də bizimlə birbaşa bağlantıdadır. Salam, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun. Özünüzü təqdim edərdiniz, zəhmət olmasa. Ramil Əliyev, Rusiya Azərbaycanlıları Regionlar Arası Assosiasiyasının Məşvərət Şurasının koordinatoru, həm də Moskva vilayəti Azərbaycan icmasının İstra şəhəri üzrə sədri. Çox gözəl. Gəlin elə birinci oradan başlayaq ki, ümumiyyətlə, Dünya Azərbaycanlılarının 5-ci qurultayının Şuşada keçirilməsinin əhəmiyyətindən danışaq. İnanın ki, bu hissləri sözlə ifadə etmək olmaz. Burada gərək olasan. Bu möhtəşəm bir hissdir. Həm də ki, xaricdə yaşayan Azərbaycanlı kimi vətəninə dəvət alıb, həm də nümayəndə kimi bu 5-ci zəfər adlı Dünya Azərbaycanlılarının qurultayında iştirak eləmək, qarşıda duran yeni vəzifələr, cənab prezidentimizin bugünkü çıxışında bütün dünya diasporlarının liderlərinin qarşısına yeni vəzifələr, yeni məqsədlər qoydu ki, biz dünyaya koordinasiyalı, sistemli şəkildə artıq bütün həqiqətləri çatdırmaq və bizim də boynumuza, höhdəlimizə düşən vəzifələri biz əlimizdən gələni əsirgəməyəcəyik və həyata keçirəcəyik. Azərbaycanın təbliği hansı formada aparılır? Azərbaycanın təbliği həm mədəni tədbirlərində, həm siyasi, ictimai, Rusiyanın siyasi, ictimai fəaliyyətində də biz çox aktivik. Çünki oradakı siyasi partiyalarda da təmsil olunuruq. Şəxsən özüm də Yedini Rusiya Pravişi Partiyanın şura üzvüyəm və orada da bizim özümüzün adeleniyamız var, hansı ki Azərbaycanlardan ibarətdir. Və həmçinin də informasiya sahəsində biz aktivik, bayaq qeyd elədiyim məşvərət şurasında saytı var, hansı ki Rusiyanın bildiyiniz kimi 85 regionunun 53 regionu təmsil olunur və onların bütün fəaliyyətini Rusiya ictimaiyyətinə həm də Azərbaycan ictimaiyyətinə çatdırırıq. Təşəkkür edirəm sizə. İşlərinizdə uğurlar. Hələlik isə çatdıracağımız məlumatlar bunlardan ibarət idi. Növbəti efirlərimizdə Dünya Azərbaycanlılarının 5-ci qurultayından ən son məlumatları çatdırmağa çalışacağıq.